Heç bilirdiniz, Naftalanda Əhsən Muzeyi var. Baxın, Əhsən Muzeyidir. Tarixi 1983-cü ildən başlayır ta ki, ötən ilə qədər əsalar təqdim olunur. Gördüyünüz kimi burada məhsullardır. Bunların çoxu təşəkkür məktubdur. Yarısı da müraciət məktubdur. Müraciət nədir? Məsələn, mən getdim, bilirsiniz ki, oynaq ağırlarım vardı. Naftalanma məsləhət bildilər. Biz də gəldik Naftalanma. Məndə puan alırız, nə deyirsiniz? O da onun müqabilində, onun müqabilində. Və ya da təşəkkür nədir? Biz getdik, sağ olun, sağaldıq. Həm də Zöhrəvi, həm bütün də demək olar ki, oynaq ağırlarına qarşı ən yaxşı növdü Naftalanma. 60-65-ci ilərdir. Bütün bölgələrdən görüşürüz. Ən maraqlı tarixçəsi olan hansıdır? Maraqlı bir də hansı maraqlı tarixçəsi? Sənətlər gəlib 20-ci ilə qədər var. Var, 22 də var, 23 də var. Bir də 3-4 də var. Görürsünüz, 92-ci də bu biz bunu bir yerə təqdim almışıq. İlk hərqələr bu Naftalan nefti beton vanlılardan ibarət olur 30-cu illərdə. Görürsünüz, bu şey. Ancaq yayda günəş vanlası vasitəsilə qəbul edir. Bədənin isitmə sistemi günəş olur. Bir tərəfdə qadınlar, bəzi tərəfdə də kişilər belə olubdur. Yəni, əsrlər çox idi, 40-dan, 50-dən yuxarı idi. Ümumiyyətlə, Naftalandan başlanıb Naftalandan. Naftalandan 83-cü ildə müzeyə fəaliyyət göstərir. Görürsünüz buranı, bax, bu onun ikinci etajı idi o vaxtı. Bunun arxasında botanika bağı da salınmışdır. Hal-hazırda remontu. Yəni, ora botanika bağı yerində qalır, deyə bilmərəm, amma hal-hazırda durur. İndi gedəndə, əgər miniklə sizsə, qaydanda burada saxlayın, həm bir şəkil çəkdik, həm də baxın, onun üstündə əbədiləşdirilmiş belə bir şeylər var. Qraçsonuqların müharibədə adlarında, onlar hamısı deyişik, onlar gələn qonaqlara xaricdən bizə deyildi.